Azərbaycan Gənclər Təşkilatının sədri Leyla Əliyevan təşəbbüsü ilə paytaxt Moskvada 12 ali təhsil müəssisələrindən 20-dən çox şahmatçının iştirakı ilə ilk universitetlərarası turnir keçirildi. Tədbir Moskva Millətlər Evində gerçəkləşdi. İsveçrə sistemi ilə keçirilən yarışma 5 turdan ibarət oldu və 10 dəqiqə ilə yekunlaşan hər turdan sonra iştirakçılar nəticələr barədə oyunun hakimi Rusiya Şahmat Federasiyasının üzvü Vyacheslav Kaleyevi məlumatlandırdılar. 2 saat davam edən turnirin sonunda 1-ci yerə Moskva Dövlət Pedagoji Universitetinin tələbəsi Səbuhi Xosrofov, 2-ci yerə Moskva Texniki Universitetinin tələbəsi Fərid Əfəndi, 3-cü yerə isə Pelixanov adına Rusiya İqtisad Universitetinin tələbəsi Nilufar Goldman yiyələndi. Qaliblər Gənclər Təşkilatı tərəfindən diplomlar və kuboklarla təltif olundular. Minnətdar bir Mamur cəmiyyətinə belə bir turnir keçirdilər. Yəni həm oynadı burada, həm də bir-birini tanıdılar. Gənclər yığışdılar burada. Bu turnir azərbaycanlıları yığdı bir yerdə. Həmişə də xoşdur belə turnirlər bizim üçün. Qeyd edək ki, turnir ilk dəfə keçirilməsinə baxmayaraq, artıq ətrafına 20-dən çox gənci cəmləşdirib. Yarışmada profesional şahmatçılarla yanaşı, idmanın bu növü üzrə ali dərəcələri olan tələbələr də iştirak etdilər. Təşkilatçılar ildə 2 dəfə keçiriləcək bu turnirin də mini futbol üzrə Heydər Əliyev Kubok yarışması kimi xoş bir ənənəyə çevriləcəyinə inanır. İqbal Rüstəmov, Şahin Cəfərov, İntiraz, Moskva.